Baş sponsor Klass Mağazalar Şəbəkəsi. Xüsusi sponsor Sopsan Boyaları. Sponsorlar 166 Yük Daşıma, Dekoriya Mağazası, Elegant Pərdə Mağazası. Xoş gördük. Klass mağazalarının baş sponsorluğu ilə yeni evim efirdədir. Biz bugün gəldik yeni haftanın yeni ailəsinin otağını tamir edib, yəni təbii ki də ailəmizi sevindirməyə. Bu həftədə seçilən ailə müraciəti ilə qonaq otağının təmirini istəyir bizdən. Gedək baxaq, otağı görək. Gedəlim bizdən nə istəyəcək, ustalarımız nə edə biləcək bu ailənin otağın tamirinin üstəsindən gələ biləcək kimi. Onu, təbii onu son 45 dəqiqədə izləyəcəksiniz. Gəlin, zaman itirməyelim. İzləyin, ATV-dən ayrılmayın. Get. Salam, Ayla xanım, hoş geldiniz. Necəsiz? Olar? Gəlin. Şəkildə görmüşük, sizi də görmüşük, ona görə tanıdım üzdən. Otağı da görmüşük, amma belə gərək baxaq. Necədir? Buyurun, gəlin baxaq. Bu otaqdır? Bəli. Gəlin, sizi biraz yaxından tanıyaq, tamaşaçılar da tanısın. Mənim adım Gülnarədir. Gülnarə xanım. Azər Işıqda işləyirəm, telefonçuyam. Gəlinimdir, Elnarə. Elnarə işləmir. İşləmirsiniz. Bəli. Yo, oğlum işdədir. Aha. Gəlinizdir. Nə yaxşı, belə yola gedirsiniz. Gəlin, yola gedir. Yola gedirik, əlbəttə ki, o mənim qızımdır. Nə gözəldir. Bu otaq üçün müraciət elədiniz, yəqin bu, gəlin yazıb məktubu. Bəli, bəli. Dəfələrlə sizin verilişə baxmışıq, çox xoşumuza gəlib. Gəlinimlə məsləhətləşdi ki, e-mail üzrə yazaq, şəkilləri göndərək. Amma müraciətlə o qədər çoxdur ki, yəni doğrudan çox sağ olun ki, elə şanslı. Sevindik ki, siz gələndə elə sevindik ki, bilmədik ki, nə deyik. Keçən əldə istədik buranı təmir eləyək, nəsə imkan olmadı, belə nəsə başımız qarışıq oldu, xeyir işlərimizə, sadımıza indi. İstəyirik ki, bir balaca təmir işləri görək burada. Otaq biraz belə, hə, demək olar ki, rəngi yoxdur, amma müasir dizayn kimi nəsə belə bir dəyişiklik istəyirəm də, elə bir canlı rənglər müasir olsun. Otaq. Müasir otaq, nə rəng daha tünd çox rəng. Belə, tünd rənglər. Qaynana deyəsəm, narazı. Elə bir rəng olsun ki, belə göz oxşasın da, girəndə adamın ruhu rahatlaşsın. Rəngarəng olsun. Sopsanın çeşid-çeşid rəngləri var əlimizdə. Rəngarəng otaq. Gözəl. Əsas odur ki, ailənin istəyi rəngarəng. Təmir çoxdan olub, görsənir ki. Haradasa çoxdan olub təmir, elə keçən ildə, 1-2 ildə istəyirik, hələ təmir eləyə gələ qalıb. Deməli, sizin evin təmiri bizə nəsib imiş. Qismətdir, o da qurban vallaha, hər bir şey, hər şey qismətlə olan bir şeydir. Baxırdıq, indi deyik, qismətdir də eləyək, yazar. Çox ailələr bizdən inciyir, amma yəni doğrudan da qismətdir. İndi onun üçün sevinirik ki, hələ bura bizə qismət olmuşuz, indi gəlmişiz. Qeyri-adi nəsə bir şey istəyirik də, çox verilişlərimizə baxmışıq, çox təmirdə görmüşük də, amma yenə də qeyri-adi nəsə bir şey istəyirik, göz oxşasın. Hər ev sahibi istər ki, evi güzəl olsun, amma əlbət ki, əlbət ki. Qeyri-adi istəyiniz varsa, biz də qeyri-adi işlər görəcəyik. Sağ olun, çox sağ olun, razı. Biz onda birazdan başlayırıq. Siz də yəqin ki, hazırlamışsınız. Bəli. Harada qalacaqsınız, neçə gün? Bacım gilə gedəcəm, bacım gilə. Bu əşyaları istədiyiniz qohumlarınıza, bəlkə dostlarınıza verə bilərsiniz və ya indi kimə versəz özünüz bilərsiniz, burada yeni əşyalar olacaq. Biz onda sizlə sağolaşaq. Gəlin, sizi yola salaq, açarı da verin bizə. Gəlin, gəlin. Narahat olmayın. Yəqin ki, çox uzun çəkməzlər. Narahat olmayın. Hər şey güzəl olacaq. Qısa zamanda iş o qədər də çox deyil, amma bizim ustalar da əldən itidir. Təmiri bitən kimi xəbər eləyirik sizə. Oldu, çox sağ olun. Buyurun. Gəlin.
Bu da ailəmizin qonaq otağı. Köhnə təmirdir. Əşyalar da lazımı qədər köhnəlib. Rəngsiz, ovqatsız otaqdır. Yəni bu otaqda vaxt keçirmək həvəsi olmaz adamda. Hərdən mənə elə gəlir ki, bizim təmiri görən bütün ailələr evində yenidən təmir işi aparmaq istəyir. Özünü tərif kimi çıxmasın. Biz evlərdə sadəcə divarları möhkəmlədib, döşəməni yeniləyib təmir etdik demirik. Bizim işimizin sonrasında otağın tamam ovqatı, əhvalı dəyişir. Peşəkarlıq da bax budur. Nəysə, mən çox danışdım. Ay, Nurkan, yeməyə başladın. İndi çıxdılar. Nar. Qoy, heç olmasa ustalara saxla. Çünki meyvələr də yeni gələcək dükkandan. Aha. Meyvə? Gəlsin, ustalar bərabər edirsiniz. Yaxşı, mən onda... Bəs mən? Seçilən... Çox sağ ol. Nə söyləyim, nə söyləyim. Mən onda rənglərə görə fikirləşim. Düzü hələ tam qərarlaşdırmamışam, rəngarəng dedilər, amma... Mən gedirəm, gözlətməyək. Yollanırıq, işə başladıq, siz də izləyin. Aman ustalarım, necəsin? Sağ olun, sağ olun, yaxşı. Ailə narahatdır. Deyirlər, görəsən təxminən bu otaqda neçə gün iş gedər? Narahat olmanı inşallah qısa müddətdə bu otaqda təhvil verərik sizə. Onda da artıq vaxtınızı almayım, başlayın işə. Bu da bizim ustaların döyüş meydanı. Uzaqdan baxıb iş gözünüzə asan görünə bilər. Amma bir bilsəz burada nə qədər əziyyət var. Biri divar kağızından, biri lepqalardan başladılar. Mən gözümü açıb yumana, onlar evi demək olar söküb bitirdilər. Və artıq təmirin ilk addımı atılır. Divarlar üçün sop kontakt hazırlanır. Sop kontakt həm daxili, həm də xarici məkanlardakı tavanlarda istifadə olunan beton astarıdır. İstifadə olunacaq materialla beton sət arasında bağlayıcılıq yaradır. Subağın sement əsaslı, xüsusən də gips əsaslı beton sətlərə yapışmasını və dözümlülüyünü artırır. Seçimlərimə başladım. Elə ilk olaraq baş sponsorumuz Klass mağazalarının inşaatçılardakı filialındayım. Metronun düz çıxışında, inşaatçılar metrosunun düz çıxışında Klass mağazasını görəcəksiniz. Klass mağazası yeni ilə hazırdır. Elə siz də yeni il öncəsi yeni mebel, yeni məişət əşyası və ya yeni ilə maraqlı bir hədiyə almaq istəyirsinizsə, mütləq Klass mağazasına gəlin, həm nağd, həm də kreditlə tək şəxsiyyət vəsiqəsi ilə istədiyiniz əşyanı əldə edə bilərsiniz. Mən də seçimlərimə başlayıram. Bilirsiniz ki, yer örtüyü və mebel seçəcəm Klass mağazasından ailəmiz üçün. Mən başladım. Gəldim, deməli bizə 16 kvadrat yer örtüyü lazımdır, boz rəngdə lazım olacaq. Bax, altdakı rəngi mənə elə gəlir, daha uyğun olar bizə. Bunu bəyəndim. Gəlin, elə sipariş edək 16 kvadrat, mən ünvanı da yazaram. Aha. Bundan sipariş edək, mən də ikinci mərtəbəyə qalxım mebel üçün. Çox sağ olun, sağ olun. Klass mağazasının 3-cü və 4-cü mərtəbəsində siz mətbəx otağına, qonaq otağına, yataq otağına istədiyiniz mebelləri
seçib həm nağd, həm də kredit şərtləri ilə əldə edə bilərsiniz. Gəlin və siz də eviniz üçün gözəl-gözəl istədiyiniz mebeli və məişət əşyalarını əldə edin. Mən də bax elə bu masanı seçdim otağımız üçün sadə və elə otağımıza uyğun bu masanı gördüm. Oturacaqlar da çox gözəldir. Bunu seçirik. Həm rahatdır, həm ölçüsünə görə, həm rənginə görə, üstündəki şəkillərə görə mənə elə gəlir bu divanımız otağımıza yaraşacaq. Masanı seçdik. Oturacaqlar seçdik, divanımızı da seçdik. Əla, bunu bəyəndim. Seçimlərimi bitirdim. Hə, yollanıram. Yollanıram digər mağazalara. Klas mağazasından seçimlərim bitdi, getdim. Sopinder emulsiya tərkibli, yüksək keyfiyyətli, şəffaf divar astarıdır. Binaların daxili və xarici hissələrində istifadə edilir. Divarlara Sopinder astarı vuruldusa, evdə rütubətin olmayacağına tam əmin ola bilərsiniz. Divarlarınızda iş gedəndə Sopindersiz ötüşməyin. Onu divara vurandan sonra illərlə rütubət sözünü dilinizə gətirməyəcəksiniz. EcoAstar ekoloji baxımdan təmizdir. İnsan orqanizminə ziyan verməyən təbii gips əsaslı suvaqdır. EcoAstar yüksək yapışma özəlliyinə malikdir. Uzun ömürlüdür. İstifadəsi olduqca asandır. Bir sözlə, EcoAstar divarlarınızın möhkəmlik və keyfiyyət təminatıdır. EcoAstar işinə qalib usta baxır. Elə əlləri də EcoAstar kimi möhkəmdir. Nərman usta heç qoyar ki, qalib meydanda tək qalsın, yetirdi özünü. Bu da tavanın divar künclərinin yeni altlıqları. Artıq yeniliklərə başladıq. Sopsan dekorativ boyalar evinə gəldim və bugün gözəl bir seçim etmək istəyirəm. Mənə elə gəlir, sizə də çox maraqlı olacaq. Gəlin, baxaq, nə rəngləri seçəcəm. Çox maraqlı ideyalarım var. İstəyirəm bir divar ağ olsa, çərçivələrin içində zoğalı rənglər olsun, bir divarımız da zoğalı olsun. Onda hələ əsas rəng kimi zoğalı rəng qalır. Bir də deyirsə, orada divarın birində ramkalar olduğuna görə məsləhət görərdim ki, həmin o ramkaların içində, çərçivələrin içində bu eyni rəngdə sədəf boyası verək, dekor kimi. Görünüşü də tam qəşəng bir fərqli bir şey çıxacaq. Divar özü ağ boya olur. Divar ağ. İki, çərçivənin içi olur, sədəfli. Bəli, zoğalı rəngdə sədəf. Aha. Sədəf də çox gözəl görsənər məncə, onda elə biz o yağış effektini eləyə bilərik. Yağışı da salmaq olar, adi klasik effekti də salmaq olar. Tam istədiyim rəng, çox gözəldir. Zoğalı rəngi bu rəngi saxlaya bilərik. Çərçivələrin içində dekor kimi eyni rəngdə sədəf boyası verə bilərik üstə.
Əla. Görünüşdə onda... daha fərqli bir görünüş alınır orada. Məncə də çox gözəl olacaq. İlk dəfədir mən bu rəngi istifadə edirəm. Biraz çox belə riskli rəngdir, amma ailə dedi ki, biz rəngarəng otaq istəyirik. Lalə xanım yaman ürəyi dolu gəlib bura. Sopsanın dekorativ boyalar evinə o, həmişə belə ilham pərisi ilə bir yerdə gəlir. İçinin sədəf olmağı əslində çox gözəl fikirdir. Mən dekor kimi bəli, çox gözəl tutar. Sadə boya düşünürdüm, amma məncə sədəflə çox gözəl olacaq. Adi boyada çox sadə çıxadıyıb, amma bu sədəf boyası elə ki, balaca bir yerdə olsa belə çox fərqli bir şey çıxır orada. Gəlin, ünvanı xatırladaq. Keçmiş Teymur Əliyev, indiki Məmməd Araz 32A. Məmməd Araz 32A. Altda gördüyünüz nömrələrdə əlaqə saxlaya bilərsiniz. Ünvana da gələ bilərsiniz. Yaxından da bax bu sədəf boyalarını baxıb seçə bilərsiniz. Siz də seçiminizi edin. Evinizin divarları sədəf boyası ilə və ya travertino ilə, ən əsası sopsan boyaları ilə gözəlləşsin. Mən də seçimimi etdim. Buyurun. Sifarişi də verdik. Mən onu da yollanım. İncə üzlü, gips əsaslı, polimerləşdirilmiş üzlük suvağıdır. Tavan və divarların suvanmasında son qat üzlük suvağı kimi istifadə olunur. Səthə möhkəm yapışır və ovulmur. Çatlamağa qarşı dözümlüdür. Hazırlanması da çox rahatdır. Qalib usta. Bəli. Yorulmayasan. Çox sağ olun. Deyəsən divarlarla tavan hazırdır. Bəli, bəli. Divarla tavanımız Sopsanın ekoslar məhsulu ilə astarlandı. İndi isə Sopsanın incə üzüyü ilə divarlarımızı düzləyirik. Bundan sonra bir gündən sonra inşallah evi tam təhvil verəcək. Belə çıxır ki, otağı təhvil verməyə son bir gün qalıb. Bəli, bəli. Son bir gündən sonra inşallah tam hazırdır. Siz işinizdə olun, mən də elə buralardayam. Lazım olsam səslənin gəlim. Oldu, sağ ol. Bu da incə üzlük. Gülnarə xanımın qonaq otağının divarlarını çatlamaq təhlükəsindən də qorudu. Və bununla da divarlar üzərində görülən işin son mərhələsinə çatdı. Sopsanın tavan üçün boyalarına söz ola bilməz. Mat görünüşlü, mükəmməl bəyazlığa malikdir. Adından da göründüyü kimi, sop tavan boyalar yalnız tavan üçündür. Tavandan kənar hissələrdə istifadəsi tövsiyə olunmur. Bu boyalar çatlamır, qopmur və rütubətin qarşısını alır. Görürsünüz də, bu qədər qısa vaxtda bizim bacarıqlı ustalar nə qədər iş gördü. Hər ailə təmir öncəsi yaman qayğılanır. Birdən çatdırmazlar, birdən 10 gün vaxt gedər. Amma biz sözümüzün ağasıyıq. 3 günə bu qədər işin öhdəsindən gəlirik. Tavan və künc kənarları boyandı. Bu da son xırda para işlərdi. Ustaların dili ilə desək, kosmetik işlərdi. Bu gördüyünüz çərçivələr Lalə xanımın xüsusi sifarişidir. Gülnarə xanıma özəl, xanımın maraqlı, rəngli arzuları üçün hazırlaşılır. Ustalar deyir, bu çərçivələr təmir işində yeni dəbdir. Mənim əjdaha ustalarım. Necəsiz? Sağ olun, çox sağ olun, yaxşı. Baxıram özünüzü tamamilə işə vermisiniz. Bəli, bəli, Lalə xanım çərçivə sifariş verib, biz də Nərman ustayla onu hazırlayırıq. Hə, onda işiniz dolun. Sonra deməyin ki, mən sizi gecikdirdim. Oldu, yaxşı. Avropadan gələn ən son elegant pərdələrin məkanındayıq. Nəfis görünüşlü bu pərdələr sizin evinizin bəzəyi ola bilər.
Afət xanım, xoş gördük. Xoş gəlmisiniz. Necəsiz? Yaxşı, sağ olun. Siz necəsiz? Biz də yaxşıyıq. Bir azca açıq olsa daha yaxşı olar. Aşağı yuxarı eyni rənglərdir, sadəcə 2 dənə ayrı parçanın məxmər parça keyfiyyəti hə fərqlidir. Artıq düşüncələrimi beynimdə belə reallaşdıram, gözümün qabağına gətirirəm. Pərdə otağa gözəllik verir. Həm də təkcə pərdə dəyişilsə belə otağınız dəyişilmiş görsənir. Ona görə pərdələrinizi dəyişdirin, fərqli maraqlı bir rəng seçin, gəlin elegant pərdəyə. Azadlıq küçəsi ilə Həsən Əliyevin kəsişməsində yerləşən elegant pərdədə siz istədiyiniz rəngdə pərdəni, parçanı seçə biləcəksiniz. İstədiyiniz rəngi sifariş edirsiniz və bir neçə gün sonra, artıq bir gün, uzağı 2 gün sonra pərdəniz hazırdır. Afət xanım söz verir. Və gəlin biz də ünvanı da deyim sizə. Mən qaçdım. Yaxşı yol sizə. Görüşərik, sağ olun. Sağ olun, sağ olun. Bilirəm, bu çərçivələr sizi yaman maraqda saxlayıb. Düz elə, mən də maraqdan çartlayacağım. Tez gəlib sədəf boyanı çəksinlər, görüm necə görünəcək divar. Hə, Gülnarə xanımın evində bir iş gedir, gəl görəsən. Ustalar döşəmə işinə başladı. Bu, ən son mərhələdir. İncəli ilə, yüz ölçü bir biçmə ilə ev sahibinin döşəməsini yenilədilər. Nəriman və Qalib usta. Bəli, buyur, eşdirik. Deyəsən, iş tamamdır. Bəli, bəli, işimiz tamamlanır. Yer örtüyünü də vururuq. İnşallah bugün axşama otağımızı təhvil verəcək sizə. Deyirsiniz, yəni bununla bitirirsiniz işi? Bəli, ondan sonra da künçləri vuracaq, tamamlanacaq işimiz. Axşama tam hazır olacaq otaq? Axşama tam hazırdır otaq. Əla, əliniz, qolunuz var olsun. Sağ olun. Xoş gəldiniz. Xoş gördük. Ancaq çərçivələrin içinə vuracaqsınız da boyanı. Düz başa düşmüşəm. Bəli, bəli. Ancaq çərçivələrin içində vurulacaq, dekor kimi. Artıq bizim alt qat boyamız vurulubdur və son qat olaraq sədəfi vurmağa gəlmişik. Onda başlayın. Oh. Dekorativ sədəf boya istənilən daxili məkanlar üçün istifadəyə uyğundur. Sədəf boya divar kağızı effekti yaratdığı üçün məkanın həm gözəl görünməsini təmin edir, həm də divar kağızı ilə müqayisədə daha uzun müddətlidir. Su tərkibli olduğundan tamamilə qoxusuzdur. Gülnarə xanımın qonaq otağının yeni əşyaları gətirildi. Bəzək düzəyə elə çılçıraqdan başlayaq. Sadə və müasir. İşıqlandırması da əladır. Bu da yeni pərdələr.
rəng seçiminə söz ola bilməz. Kibarlıq rəmzi. Aynurkan. Hoş gəlmisiniz. Siz də xoş gəldiniz. Biz də xoş gəldik. Süper. Çox gözəl olub. Bu da sizin sifarişlə hazırlanan divarın dekor dizaynı. Doğrudan Aynurkan çox maraqlı olub. Əslində bu rəngi biz demək olar ki istifadə eləməmişdik. İlk dəfədir. İlk kəs. Zoğalı rəng və belə pərdələrdə, divarda, bax bu çərçivədə sağ olsun ustalarımız. Nəriman usta ilə Qalib usta çox səliqəli iş görüb. Sədəfə bax. Bundan sonra çərçivəni çox istifadə eləyəcəm. Keyfiyyətinə bax, rəngi bilə çıxmır sədəfə. Əla. Sopsal. Uzaqdan elə divar kağızı kimi, belə maraqlı bir görüntüsü var. Amma divar kağızı deyil, nədir bu? Sopsan şirkətinin sədəf boyasıdır. Sədəf. Biz buraya travertino da edə bilirdik. Daha öncəki efirlərdə gördülər, amma buraya biz sədəfə uyğun gördük. O yüzdən sədəf boyasını etdik. Dekoriya mağazasından da bax belə düz pərdəmiz rəngində elə çərçivələr seçdim. Bu şəkilləri mail ünvanımıza göndərmişdi Gülnarə xanım, Elnarə xanım gəlini. Məncə Gülnarə xanımın ailəsi çox şanslıdır. Şanslı ailə, yeni ilə yaxın, bax görsən nə böyüdə. Çox gözəl bir hədiyə oldu onlara, sürpriz oldu. İki qat hədiyə. Hə, həm yeni bunları... il, həm də ev tamiri. Aksesuarlar... Oradadır. Dəhlizdədir. Gətirəlim. Onları hə, gətirək. Otağımızı bəzəyək, siz də izləyin. Amma doldu ev. Çox gözəl oldu. Bu çərçivələr də doğrudan özüm də çox bəyəndim. Yəqin ki, ailəmiz də bəyənər. Bu arada elə yeri gəlmişkən bizim çox dəyərli sponsorlarımıza dərin təşəkkürümüzü bildiririk. Baş sponsorumuz Klass Mağazalar şəbəkəsinə, xüsusi sponsorumuz Sopsan boyalarına, Elegant Pərdəyə, Dekoriya mağazasına və 166 təmizlik və yükdaşıma şirkətinə. Dərin təşəkkürlər. Çox sağ olsunlar. İşte Klass mağazamızdan gəl başlayalım. Bizim baş sponsorumuzdan gəldi bizə bu divan. Çox maraqlı Merlin Monroe ilə bax belə. Həm də bunu transformer, yataq kimi eləmək olur. Klass mağazasında gedib görə bilirsiniz bu divanlardan. Yataq da olur, divan da olur. Elə otağımıza uyğun həm də yer örtüyünü Klass mağazasından seçdim Nurkan. Çox gözəl rəngdədir. Boz laminant, həm də elə bax bu divanımızla boz, qara, qarışıq çox gözəl yaraşdı məncə. Dəyişik bir ev olur, çox dəyişik. Siz də gördüyünüz, bax elə indi gördüyünüz yataq otağı, uşaq otağı, qonaq otağı və yumuşaq dəstləri, bütün istədiyiniz mebilləri, yer örtüyünü, qapını, bütün istədiyiniz evinizə lazım olan bütün əşyaları həm nağd, həm də kredit şərtləri ilə Klass mağazalarından əldə edə bilərsiniz. Həm yeni çox il sadə. Gəlir, yeni il kampaniyası var, muhteşəm indirimlər olacaq. Yeni ildə çox gözəl olacaq. İndirimlər var. Tək şəxsiyyət vəsiqəsi ilə yaxınlaşırsınız Klass mağazalarına, ünvanınıza yaxın olan Klass mağazasına, İnşaatçılar metrosu yaxınlığında, Əhmədli metrosu yaxınlığında və Bakı xanımda yerləşən Klass mağazalarına yaxınlaşın, ətraflı oradan məlumat ala bilərsiniz. Altda gördüyünüz nömrələrlə də əlaqə saxlaya bilərsiniz. Biz buradan da anonsu verelim. Bizdə yeni ilə yaxın bir yeni il efiri olacaq. Bizdə yayını olacaq. Bölüm, yeni il bölümü olacaq. Bol hədiyəli bir efir çox maraqlı, olacaq. Çox maraqlı, çox maraqlı bir. Yəqin ki, məni də unutmazsınız. Hədiyələrdən birini mənə verərsiniz. Sən... Mütləq, mütləq, mütləq. Bütün komandamıza hədiyələrlə bol-bol Klass mağazası söz verib, gözəl hədiyələr verəcək. Buraxılışımızı qısaca çox gözəl bir bölüm olacaq. Çox gözəl, çox özəl bir bölüm olacaq. İnşallah. Bu arada bax elə xüsusi sponsorumuz Keçi Dalaq Sopsan boyalarına. Sopsan boyalarından hər həftə sədəf boyası, travertino, elə sadə, adi, gözəl boyaları
tavan örtükləri, bütün məhsullarını doğrudan da Sopsan həm çox keyfiyyətlidir, həm ekoloji tərəfdən təmiz məhsullardır, həm də qiyməti çox münasibdir. Ona görə siz də təmirinizə başlayırsınızsa və ya başlayacaqsınızsa, mütləq Sopsan boyalarından istifadə edin. Keçmiş Məmməd Araz, Yeni Teymur Əliyev küçəsindədir dekorativ boya evi. Oraya siz bir gedin. Bir görün, orada çeşit-çeşit, hər şey, bütün rənglər var. Baxın, görüb seçə bilərsiniz. Kataloglar da var, hər şey var, gedib seçə bilirsiniz. Keçək elegant pərdəyə. Bax, bu elegant pərdəmiz bizə yenə də hər həftə olduğu kimi çox gözəl bir pərdə göndərdi. Təşəkkürlər elegant pərdəyə. Elegant pərdəsiz otağımız bilirəm ki, boş görsənir. Yəni, pərdə otağa doğrudan da gözəlliyi verir. Təşəkkürlər sizə. Və dekor əşyaları. Dekoriya mağazasından bax, bu rəngi necə tapdımsa Nurkan. Tam da pərdəmiz rəngində, otağımızın divarı rəngində çox gözəl seçdik. Həm də bax, ailəmizi də şəkilini qoyduq. Dekor əşyaları tam yerini aldısa, demək ki, nə zamanıdır? Ailənin gəlmək zamanıdır. Artıq yoldadır. Onlar gəlib, aşağıdadır. Mən sizin söhbətinizin bitməsini gözlədim. Ən son ana çatdırır. Salam, xoş gördük sizi. Salam. Əli dolu gəlmişsiniz, otağın şirinisini də gətirmiş. Yo, o heç, o yerində. Onu mütləq olmalıdır. Bu neçə günü necə keçirmişsiniz? İnanırsınız ki, elə bacım gildə otururuq, elə ancaq evdən danışırıq ki, necə olacaq, nədir, rəng, maraqlı gəlir ki, nə tər olacaq. Təmir barədə sizə heç nə demədilər, ucundan, qulağından? Yox, biz sövqümüzə inanırıq, yəqin ki, yanılmarıq. Yaxşı olar inşallah. Məncə bəyənəcəksiniz. Nurkan bəy ilə Lalə xanım sizə elə qəşəng sürprizlər hazırlayıblar ki. Laf yaxşı, biz elə inanırıq, bəyənəcəyik də, baxaq. Onda nəyə gözləyirik? Gedək evə. Hoş geldiniz. Gəlin. Hoş geldiniz olsun. Nə var, nə yox, işlər necə? Vallahi işdə gedir yavaş-yavaş. Bir tələsirik, səbirlə gözləyirik, evimizə baxaq. Biraz bir durun, bir durun. Bir tortu qoyaq buraya. Gəlin, yaxına gəlin. Gəlin, sayaq. Üçə qədər sayırıq. Bir. İki. Üç. Buyurun. Gəl. Oy, nə güzəl. Mən belə gözləmirdim, ha belə, nə bilim. Elə bir, belə bir başqa yerə gəlmişmişəm, heç elə bir 2 il bundan qabaq ki, bir il bundan qabaq ki, evdəyim. Çox gözəl olub Layla xanım, əlinizə sağlıq. Mən əslində bu rəngi birinci dəfədir seçirəm. Və belə biraz risk elədik, həm çərçivənin içində, həm bax belə tünd rəng qonaq otağında. Əslində, bəlkə də bu rəngi tamaşaçılar da biraz daha çox yataq otağında görərdilər, düşünərdilər. Amma bu dəfə biz belə fərqli bir tərzdə, biraz belə qarışıq bir tərzdə, haradasa neoklassika da var burada. Siz bizə başqa çərçivə demədiniz, amma biz... Yo, çox gözəl, çox gözəl, çimən, ağlıma belə gəlməzdi ki, belə nəsə... Olunar, nə bilim, deyə bilmirəm, o qədər sevinirəm ki, söz tapıb deyə bilmirəm. Bax, Gülnarə xanım, bizə demişdiniz ki, ev işıqlı olsun, biz də lap göz qamaşdırdıq. Super, super, fikirləşdiyimdən də gözəldir. Ona görə biz sizi seçdiyik, biz sevdiyimizə inanırıq. Bizə tavırda işin biz tənəydim, doğru mu? Ona görə çox gözəl, elə bir ki, adamın göz oxşayır, evə girəndə rahatlıq tapırsan evdə elə bir. Söz tapmıram, o qədər yaxşı sözlər var ki, sizin bu verilişiniz uzun ömürlü olsun. Burada ərsiyə gələn, burada təmir edir, işlərinə baxıblar, hamısı təmir eləyiblər. Hamısının təzə elini, qarşıda gələn yeniləri təbrik eləyirəm. Çox sağ olun, bütün komandamızı. Hamısı kömək eləyib də, hamısı təmir işlərində yaxından kömək eləyiblər. Çox sağ olun, ustalarımız görəcəklərimizdə baxacaqlar. Sizə də təşəkkür eləyirik ki, gəlmişsiniz Nurkan bəy, Lalə xanım, Allah sizə can sağlığı versin. Çox sağ olun, çox sağ olun. Biz sağollaşırıq sizlə.
Ona görə ki, sabah da yeni bir ailəni sevindirməyə gedirik. Amma sağollaşmadan öncə bir dənə son sözünüzü bir ATV izləyicilərinə, yeni ev izləyicilərinə söyləyin. Sağollaşmadan öncə də ATV izləyicilərinə son sözümü deyirəm ki, belə bir fürsət əldən buraxmayın. Buraxmayın. E-mail kodda yazın, şəkillərinizi göndərin. Nurkan bəy, Layla xanım, Layla xanım özləri sizinlə əlaqə saxlayacaqlar. Çox gözəl layihədir bu. Çox sağ olun. Təşəkkür edirik. Lap əvvələ qayıdaq. Köhnə və təmirdən sonra yenilənən qonaq otağını görürsünüz. Yeni masa və stullar, çılçıraq və daha nələr nələr. Fərqə baxın. Köhnə divar kağızları belə fərqli tərzdə boyayla əvəzləndi. Döşəmə yeniləndi. Əvvəlki qonaq otağı tamam yeni, müasir otağa çevrildi. Çılçıraq sadə olsa da ətrafı əla işıqlandırır. Pərdələrimizə isə söz ola bilməz. Otağın əvvəlki vəziyyəti ilə yeni görüntüsü müqayisəyə belə gəlmir. Divarlar, tavan təmirdən sonra tamam dəyişdi. Müasir xalça və kiçik jurnal masaları, yeni saat və yemək masası. Otağın yeni aksesuarları gözəlliyə gözəllik qatdı. Bu həftə yeni evim daha bir ailəyə rahat və komfortlu yaşam bağışladı. Yeni evim gəldi, qonaq otağınızı tamamilə dəyişdi. Otaqda əvvəlki vəziyyətdən əsər alamət qalmadı. Otaqda hər şey elə öz ürəyimcə oldu. Necə istəmişdim elə oldu, amma ondan da artıq oldu. Allah köməyiniz olsun. Çox xoşuma gəldi. Çox. Pərdələri, divarın özündə belə qeyri-adi düzəltmişsiniz ora, o sonra şəkillərim çox gözəldir, divan superdir, hər şey, nə deyim ki. Otağa daxil olanda gözünüzə görünən hər şeyi bəyəndiniz, üzünüzdən oxunurdu sevinciniz. Superdir, Allah köməyiniz olsun. Həqiqətən elə bir o otaqdan bu əsər əlamət yoxdur, çox gözəl çıxıb. Gülə-gülə oturun. Yeni ili, yeni qonaq otağında ziyafətlə qarşılayın. Mən də öz növbəmdə hamısına təşəkkür edirəm. Sizin komandanıza, ATV kanalına, bütün burada əziyyət çəkənlərə, əziyyət gətirən hamısına öz təşəkkürümü bildirirəm. Allah sizə can sağlıq versin. Qarşıda gələn yeninizdə mübarək. Sağ olun. Sağ olun. Elnarə xan müraciət elədi, Gülnarə xanım da gəldi, otağını görüb sevindi. Yeni evim yenə də öz işini gördü. Klass mağazalarının baş sponsorluğu ilə bugünlük də bu qədər. Elnarə hanımın evinin otağının tamiri bitdi, amma yeni evim davam edir və necə ailələri sevindirməyə inşallah davam edəcək. Altta görüntüsü Instagram hesabından takip etməyi unutmayın. Sağ olun, sağlıqla kalın. Sağ olun.